Son dəqiqə xəbəri ilə qarşınızdayıq. Azərbaycan iqtisadi potensialından səmərəli istifadə edir. Yaxın şərqdə vəziyyət gərgin olaraq qalır. Avropada yeni siyasi xəritə yazılır. Hazırda hadisə yerinə bağlanırıq. Ölkə başçısı növbəti dəfə beynəlxalq platformadan mesajlar verdi. But 10 countries now which receive gas from Azerbaijan. Azərbaycan 2030-cu ilə qədər sosial-iqtisadi milli prioritetləri müəyyən edib. Təbii sərvətlər və turizm potensialımız var. Yeni dövlət büdcəsi müzakirə olunur. Təhsil sahəsi prioritet. Prezident İlham Əliyev işğaldan azad olunan ərazilərə səfər edib. Səhər agenti dünyada və ölkədə baş verən ən son hadisələrlə həftə içi 5 gün səhər saat 8-dən 11-ə kimi Real TV-də.